D vitamini çatışmazlığı qanda D vitamini səviyyəsinin ölçülməsi ilə qoyulur. Daha çox optimal sayılan 25 oksihidroksil vitamin D-nin analizi ilə biz qanda vitamin D-nin hansı səviyyədə olduğunu bilə bilirik. Optimal olaraq vitamin D-nin qanda səviyyəsi 30-88 nanoqram millilitr olaraq qəbul olunmaqdadır. Hardasa poliklinikada müraciət edən xəstələrin demək olar ki, hamısında vitamin D-nin səviyyəsi aşağıdır. Daxil olan xəstələrin əksəriyyətində vitamin D yazılmaqdadır. Çünki söylədiyimiz kimi, dünya vitamin D pandemiyasında yetərli günəşləməmə bağlı olaraq hər kəsdə vitamin D aşağıdır. Bizim istədiyimiz rəqəm insanlarda 30 nanoqram millilitrin üzərində vitamin D səviyyəsini qoruyub saxlamaqdır. 20-30 arası yetərsizlik, 20-dən aşağı əsiklik, 10-dan aşağı ciddi əsiklik, əgər 4 nanoqram millilitrdən aşağıdırsa, bu çox ciddi, ağır vitamin D çatışmazlığı deməkdir. Bunun diaqnozunun qoyulmağı təbii ki, yaşa bağlı olaraq uşaqlarda, hamiləlik zamanı, fərqli durumlarda müxtəlif cür yorumlana bilər. Təbii ki, diaqnozun verilməsi qanda vitamin D-nin təyini ilə olur. Analizin verilməsi yaxşı olar ki, sabah saatları ac olaraq verilsin və bu diaqnozun qoyulması birbaşa daha çox yaxşı olar ki, həkim endokrinoloq tərəfindən edilsin. Vitamin D-nin səviyyəsinin 150 nanoqram millilitrdən yüksək olması isə vitamin D zəhərlənməsi və intoksikasiyası anlamına gəlir. Bu, adətən xəstələrin öz başına vitamin D preparatlarının qəbulu ilə əlaqədar olan hallarda baş verir.